Salam xanımlar, bugün xalça təmizliyə edəcəm. Qonaq otağımızın xalçasıdır. Xalçanı təmizləmək üçün klor tərkibli çistin vasitəsindən, sivilc vasitəsindən istifadə edəcəm. Paltar yuyan maşın üçün, vanna üçün, paltar üçün olanla. Burada paltar yuyan maşın üçün istifadə etdiyim, rəngli paltarlar üçün istifadə etdiyim Tide-in bu paraşokundan istifadə edəcəm. Qoxusu çox gözəldir. Paltarları yuyandan sonra çox güzel təmiz qoxusu var, mənə xoş gəlir qoxusu, qiymət də münasibdir. İsti suyun içinə paraşok əlavə edirəm. İstəyirəm xalçanı təmizləyəndən sonra paraşokun gözəl qoxusu gəlsin. Çok olduğuna göre tez-tez kirlənir. Dedim qurtardım xalçanı, hələ nəmdir, 1-2 saatı quruyacaq, ev istidir. Hələ ki, Emil yatıb, pəncərəni də açdım biraz. Hava dəyişsin. Thank you.
təmizləmək vaxtıdır. Çistinin narıncı rəngdə olanı 8-i birində tuvalet üçün, vanna üçün, qaz peçi üçün, kafeler üçün, yollar hətta sınmaq üçün sədəkləmişəm. Klor tərkibidir. Bundan istifadə edəcəm. Thank you.